Selamun Aleyküm. Bura Sankt Peterburg'un en görmeli yerlerinden biri olan Petergaf'dır. Təxminən 18-ci əsrə tikilməyə başlayıb bura. Sankt Peterburg'un en görmeli yerlerinden biridir bura. Qarşıda çay, mühteşem park ve birinci Piotr'un dövründə məhkəmə kimi istifadə olunmuş bina. Mütləq Sankt Peterburg'a geldiğiniz zaman bura gəlin. Gördüyünüz kimi nə qədər turist var burada. Bəlkə də təxminən 1 milyona yaxın turist var burada. Gün ərzində də gəlib gedirlər. Həm havası yaxşıdır buranın, sərindir. Həm də park, çay, hər şey yaxınlığınızda deyə və fəvvarələr əlbəttə ki. Daha da gözəllik qatır bura. Düzdür, giriş biraz bahadır. Və burada rus cütlük. Əgər Rusiya vətəndaşısınızsa 600 rubl. Rusiya vətəndaşı deyilsinizsə 1200 rubldur. Buradan düz aşağı gedirsiniz. Orada park var. Sağa, sola hər tərəf parkdır belə. Ara bərədə fəvvarələr var belə balaca. Bu bina dediyim kimi əvvəllər məhkəmə kimi istifadə olunur. Hal-hazırda muzey kimi fəaliyyət göstərir. İçəri otaqlar da eyniylə bu rəngdədir, qızılı rəngdə və ağın qarışığından ibarətdir. İçəri girmədim, düzdür. Amma internetdə baxmışam, ona görə də içəri o qədər maraqlı gəlmədi mənə. Rusiya bayrağı, bir də Rusiya bayrağına bənzər bir bayraqlar da var bunlar. Gəmilərinin bayrağıdır, Mariskoyun. Finlandiya bayrağına da bənziyir. Üzərinə baxın, qızıldan istifadə olunub tikintisində. Xaç var üzərində. Binanın içərisinə giriş də ayrıca pullandı. Bura giriş də özü pullandı. Yəni, ona görə də binaya girməyə o qədər də məsləhət görmərəm. Yəni, boş yerə girməyim. İçəri ilə bura girmək kifayət edir. Buradan belə aşağı parka da düşə bilərsiniz. Parkdakı ağaçlar olduqca hündür binalı, hündürdü bina səviyyəsində hətta hündürlüyü. Bağın həyətində belə bir gözəl park salıq var. Bura ən asan gəlmə yolu, ən ucuz həm də asan metro ilədir. Lesnaya metrosu var. Lesnaya metrosundan çıxaraq avtobusa minirsiniz və oradan bura gəlirsiniz. Digər yollar çünki çox bahadır. Bura gəmi ilə, yaxta ilə də gəlmək olar, amma ən ucuzu dediyim kimi avtobusa gəlmək. İnşallah Sankt Peterburqa gəlsəniz, mütləq bura gəlin.